Vacibat-ı salah 8. Namazın vacibləri 8'dir. Cəmiət təkbirat ədə təkbirətəl ihram. Bütün təkbirlər bura daxildir, yalnız birinci ihram təkbirindən başqa. Çünki ihram təkbiri dedik ki, namazın rükünüdür. Nəm. Qavl Subhanə Rabbiyəl Azim fil rükur. Rükuda Subhanə Rabbiyəl Azim demək. Nəm. Və qavl Səmiəllah limən həmədə lil-imam vəl-munfərid. Rükudan qalxanda Səmiəllah limən həmədə demək və bu da həm imama aiddir, həm də tək qılana aiddir. Yəni imamın arxasında qılana aid deyil. Və qavl Rabbənə və ləkəl həmd lil-cəmiə imam və munfərid və məmum. Rükudan qalxdıqdan sonra Rabbana və ləkəl həmd demək, bu həm imama aiddir, həm tək qılana, həm də imamın arxasında qılana, hər kəsə aiddir. Və qavl Subhanə Rabbiyəl ə'lə fəs-sücud. Səcdədə Subhanə Rabbiyəl ə'lə demək. Və qavl Rabbi qfirli bəynəs-səcdətəyn. İki səcdə arasında Rabbi qfirli demək. Və təşəhhüdəl əvvəl, hədə idə kən fəs-salə əkthər min təşəhhüd. Fəl-təşəhhüdəl əkhir rükun. والاول واجب يعني قراءه التشهد الاول واجب من الواجبات 3 və 4 rükətli namazlarda birinci təşəhhüd, yəni ilk təşəhhüdün oxunması. Yəni əgər son təşəhhüd dedik ki, namazın rükünüdür, son təşəhhüd. Əgər 2 rükətli sübh namazı kimi 2 rükətli namaz olarsa, bir təşəhhüd var, o da rükündür. Amma 3 və 4 rükətli namazlarda 2 təşəhhüd var. Birinci təşəhhüd isə vacibdir. Naam, vəl-cülusuh vallahu a'lam. Və sonuncu vacibdə bu təşəhhüd üçün oturmaq. Düzünü Allah bilir.